Çoxlü miqdarda pul verib təzə avtomobil aldı. Üstündən 1 il keçməmiş, cəmi 14000 kilometr yol qətidən maşın çürüməyə başlayıb. Sürücü iddia edir ki, avtomobilin mühərrik hissəsi, qapların içi və yük yerində demək olar ki, çürümə halları gündən-gündə soxalar. Hadisə binəqədə sakini Davud Hüseynovun başına gəldi. Zəraətçilik üçün sözlərinə görə 2013-cü ildə Babək prospektində avtosalonlardan birindən zəmanətlə Çin istehsalı olan Çip markalı avtomobil alıb. O, 18500 manat almışam. Nağd pulla ödəmişəm. 1 il ondan sonra 2014-cü ilin 11-ci ayında tarixi olanla aparmışam servizə. Demişəm, "Qardaş, maşınınızın problemi, maşın çürük gedir. Mənim Vəddələr Vəflər qoy maşını bura gəl, maşını düzəldəcəyik. Nə lazımdır, kömək edəcəyik." Zəra çəkmişdir ki, avtomobilə 3 il yaxud da 100.000 kilometr zəmanətdə verilib. Halbuki sürücü avtomobillə bir lərzində cəmi 14000 kilometr məsafə qət edib. Bununla əlaqədar olaraq sürücü avtosalona dəfələrlə müraciət etdikdə, sonra onu Babək prospektində yerləşən digər bir servisə yönləndiriblər. Servisdə sürücüyə bildiriblər ki, ilk dəfədir belə bir vəziyyətlə qarşılaşırlar. Həmin avtosalon sürücüyə kömək məqsədi ilə avtomobilin bir neçə detallını servisdə dəyişdirib, amma buna baxmayaraq digər hissələrdə də çürümə prosesi davam edir. Mağd pul vermişəm, mən sizə, yəni pulsuz almamışam, oğuramamışam sizə. Yəni maşınınızı götürün, mağaya dəyə Ziyan ödün ayrı maşın verin. Fərqi yoxdur. Mən bura mən deyir apar yandır sən nə isə görsən sağ vermişik. Bir şey. Gəl birindən Bəs belə olduqda vətəndaşa dəymiş ziyanı kimə ödəməlidir? Hüquqçu Nas Xəyalbəşirov deyir ki, əgər tərəflər arasında alqı-satqı müqaviləsi varsa, həmin şəxs ona dəymiş 18500 manat ziyanı məhkəməyə müraciət etməklə əldə edə bilər. Həm ona dəymiş maddi ziyan ödəlməsini tələb edə bilər, eyni zamanda ona vurulmuş mənəvi ziyan var ki, hansı ki, nəqliyyat vasitəsinin alınması özünün müəyyən planları ilə bağlı almışdır və o planları satıcının cübatından həyata keçirə bilməmişdir. Bu halda qeyd olunmuş məsələ ilə bağlı qanunvericilə də tutmuş mənəvi ziyanı da qoya bilər ki, məhkəmə müstəvisində bu məsələ öz həldini tapacaqdır. Zərər çəkmiş Davud Hüseynov deyir ki, məsələ ilə bağlı Xətai rayon məhkəməsinə yaxın günlərdə müraciət edəcək.